Hörmətli vətəndaş, sabiqə gələkçimizi başlayırız. Leksiyadəsini hacer oldu, Washington'dan sözləyimiz. Yəni, leksiyanı başlarsın əvvəl vaqt, 2019-cı il 6-cı ayının 29-cu günü, həbdəki şəmbə. Leksiya sözləyirsin, burun vəziyyət doğrusu bir işgə gəb. Bugün bir gün saxlap oldadım, bir tüzük bir gəb çıxamdı dəb, ləkin gəb. O, nopuzluq orqanlardan çıxmadı. Yəni, Going Good'dan çıxdı, onun ikiyin sözləyimiz axırda. Yəni, görüb ötdük, Yaponiyada geçilgən Osaka'daki 20 dövlət çıxarıda. Töncü bulab Yaponiya, bu demokratik dövlətin vəziri, Shinzo Abe'nin Şangan məsələsi ilə Uyğur məsələsini, rəis Xi Jinping'in aldı qoyqallığını görüb ötdük. Yəni, Amerika Qoşmuş Ştatları bilən bu, Cüngunun rəisi, Qoşmuş Ştatlarının prezidenti Trump ilə Cüngunun rəisi Xi Jinping söhbət ötkəzdi. Söhbət ötkəzgəndiyin ki, xəbərlədi, ya ki, Şangan məsələsi, ya ki, Uyğur, Şincan, Müstəmlik Uyğuristan məsələsi doğrusu da heç qandaq bir əğiz gəb qılmadı. Ləkin bununla qoyulur, bir yerdə bu sözlər sözlənmirdi, bu sözlər qoyulmadı, deyil olmay. Məsələ, alaylı qovin günə sözlərini axırda anlayısıyla vəziyyət anışıya keldi deyili. Həndə başqa şəhəldə azı Şangandır, Əysaq Şangan, bir azadlıq armiyə turuşluq, xən bağ deyilən, xəy bağ deyilən rayınqa bir neçə yüz adəm nəmayiş qılıb badi Şanganın. Həndə 7-ci ayının 1-ci günü, yəni zor nəmayiş təyyarlıq qılıb atıdı. Həndə bu Şanganın nəmayişi bu qətim, əndilikdə nə görüb doxtaydı, bunu bilgül olmaydı məsələn. 7-ci ayının 1-ci günü bayraq çıxırış. 22-ci illi xatı, 22 il. Şanganın qayıtıb gəlginin 22 il boğan peyitdə ötküzülgən bayraq çıxırış mürasımıqa tosqulluq peyda qılımız dedi nəmayişçilə. Qarğandı bu səl xətərli qərqətdə qtürdü. Yəni, Şangan xalqı əqıllı xalqdan qandaq bir tərəb qıldı, onu qürtdürdü. Yəni, bugün təyirli qoyqan mavzula örmətlik vətəndaşlar, şu mavzula, şu leksiyələ doğrusu siləgi sözləyimiz, yəni, həmisi imiş o, 20 dövlət çıxanı qala qədər, Amerika Cüngu Mürasibəti qala qədər leksiyələ. Anandikin, bunun üçün Amerika Qoşmuş Ştatları, Xalqara dini itqat ərkilliyinin valisi Sambr Oğunbək, bu qədən Prezident Trump, Osaka yürüşdən əvvəl, naiti yox qoru məzmulluq, sözləgən notqada məsələn dini itqat ərkilliyi doğru sözləgən notqada, Uyğurlar məsələsini bu qədən Osaka'da Reis Xi Jinping'in aldı qoyuşunu ötün gəlidi, hazır Demək, biz eləqin nəx, nöpuzluq akbaratdır, bunu köyümüzdük digən bilən, şunu bu münasibətli qovin günü sözləyən sözləyən bu iş, intayın çünkur iştəkdürdü vətəndaş. Leksiyə mündaq, çəyvəndən royunu qıdırış. Amerika Qoşmuş Ştatdır, dövlət mədilisi, kimiş palatası, nəyət zor, dövlət müdafiəsi, hukuk bir iş qanun layihəsini maqulladı, mavzulu xəbər, 6-cı ayının 28-cü günü Amerika Bazına Xitay Tül Proqramısı ilə anqılın. Xəbər, bunda başladı. Dövlət Məclisi Kinayəş Palatası 6-cı ayının 27-cü günü 700 milyard 500 milyon dollar xərcləyidən Dövlət Müdafiəsi Hüquq Biriş Qanun Layihəsinə maqulladı. Qanun Layihə cüngü qartılğan texniki ötünü bir işdən tartıb, Pentanini apiyan mozolarga alaqadar, zəhərlik doğrularga alaqadar maddılarını öz içi qaldı. Yer şəhəri bu içi kəni yuvatqan cümrünün təsirigə qarışdırışını, ilgiri sürüşünü həm öz içi qaldı. Dövlət müdafiəsi hüquq veriş qanun layihəsində Dövlət müdafiə ministrliyinin Rusiya ilə cümrünün səzgör texnikalarını ötünüb bir iş qılmışlarını və çəkləşdi, inçikilik bilən tək şürüş tələb qılın. Və Amerikaya kiliş ki, vizi qoydurqan alımlarını qatdıq tək şürüş tələb qılın.
Her kaç devletlerin şimali kutupka kirişem, dökülat kırgızıl. Teyvenbet bu hatır bunda haber kıldı. Bu kanun layeli Teyven'in müdafiye iktidarını yakşılaş talep kılındı. Ve yeni bir obzas fikir koşuldu. Amerika ve Amerika'nın ittifaklaş devletlerinin Teyven boğazının devamlı katlap büyütüşüge müracaat kılındı. Kanun layeli. Kanun layeli yani Teyven'in birliğine verdiler takitlendi. Teyven bilen devlet müdafiye hemkarlığı bir hatarlık meselesi de hemkarlışka çakırık kılın. Bu 973 betlik devlet müdafiye siyasi kanun layihesi 86 avazının kolluşu 8 avazının harici duruşu bilen Kenaş Palatası da makullandı. Kenaş Palatası yine bir az uçuraydıgan bir tarafını kollandı. Yani bir az uçuraydıgan bir tersiple kollandı geçirenler. Bu kanun layihesi özgertiş layihesi ayrım bilet taşlandı. Bu layihesi. Tüz layihesi Prezident Trump'ın işten buran devlet meclisinin koşuluşunu ötküzmeyi durup İran'a hücum kılışı çekten. Reuters haber kılıp mündah görsetti. Amerika ile İran'ın ciddileşken münasebetleri Tehkime çoğun kuruluşu vatkan bolsun mu? Bu özgertiş layihesi Cumhuriyetçilere köp sallıkını ilgeliydiğen Kenaş Palatası'nın makulluktuğunu ötmeydi kaldı. Gerek bulgan 60 millet yani 60 avaz ilişelmeydi kaldı. Ölçerler. Beycim, Cungu Taşkı İslam Ministerliğinin bayan altısı Gönşuvan, Cuma günü muhburların kütübü ilişiğini de Amerika Koşmuş İstatı Devlet Meclisi Kenaş Palatası makullığan kanun layihesi doğrusu da narazılığını ve katı karıştırdığını bildi. Bayanatçı genç var bunda dedi. Bu layihe kanunu aylanan aman Amerika Cungu işki devlet münasibetine tesir yetkizdi. İşki devletinin mühim sahaladaki hemkarlışlığa dahil körtüş ve dahil terüz yetkizmiş bile bildi zarar mı yetkizdi. Bu gün şu anın tüm günün bayanı, gün şu anın tüm günün.